Alo. Fuat Bey. Hoş geldin Bahçeliyev adı sizinle danışan. Fuat Bey, ben canlı yayımdan sizi aramışam. Size canlı yayımdan zeng etmişim. Siz, mən bilmirəm bu nə dərəcədə həqiqətdir, amma bir Azərbaycan qadını gəlib özə sən axtarramı bilirlərsə, burada yalan danışması inanmıram mümkünsüz olsun. Bir dəqiqə, mikrofonu götürün, Maysa xanım. Fuat Bey, Maysa xanımı tanıyırsınız? Maysa xanımı? Mikrofonu yaxın. Əsərin qaynanası. Bəli, bir dəfə görmüşəm. Bir dəfə görmüşsünüz. Onun qapısına gedib, mən polisəm. Siz, mən deməyim, çünki bu söz mənə aid deyil. Siz danışın, Maysa xanım. Hə, gəldi bizə, bu Fuad. Düzün danışsın, kişi olsun. Evi yoxdur, nə səhvliyi eləyib eləsin, amma düzün danışsın. O dedi, mən sizin yanınızdayam. Əsər uşağı para bilməz dedi. Mən sizdə dedi, harada işləyirəm? Polisəm dedi, heç vaxtı mən bu qanunları bilirəm dedi. Əsər uşağı qaçırda bilməz. Belə bir şey olur, Fuad Bey? Biz ona arxain olduq, uşağı verdi. Mən dedim ki, qaçırda bilməz, bəli. O sözü demişəm, qaçırda bilməz. Amma deyir, polis adından istifadə eləmişsiniz? Deyir. Allah hamd olsun. Xahiş edin, bizlə bir-bir danışaq da, olar. Buyurun, buyurun. Mən ora demişəm ki, bəli, onların yaşadığı ərazinin polisi mənim dostumdur. Bu sözü demişəm, demişəm, nə kömək lazımdır, nə lazımsa, mən sizə dəstək ola bilərəm. Yəni, burada uşağı qaçırda bilməz. Amma əsəri axşam aparıb evlərində saxlayıblar, uşaq ona veriblər. Burada mənim nə günahım var, mənim nə var ümumiyyətlə? Fuad əmin olduq, heç ara para bilməz dedi. O bizi inandırdı. Mənə inanıblar. Bəli, siz demişsiniz. Həmən günə heç, uşaq gedən günü mən olmamışam, mənim həmən günü qardaşım rəhmətə gedir, mənim başım yüzə qarşı. Dedi də, deyib, o nə demirsən, danışın. Mən hər şeyin düzünü deyirəm, o dedi sonra uşağı yemək apardı, soruşduq, dedi, mən ucə olmayacaq. Apardım, gətirdim, bəli, mən zabit olmuşam. Uşağı heç vaxtı, dedi, çıxarda bilməz Azərbaycandan, biz ona inandıq, onun sözünə görə uşağı atayla qoşduq ki, atasıdır da geçsin, gəlsin. Yəni, elə bir ki, Fuad sizə dedi ki, narahat olmayın, verir. Sübrəmizdə oturdu, evimizdə oturdu. Biz ona nə pisliyə elədik ki, biz ona inandıq. Mən zavabdə durmuşam, uşağı aparmışam, uşağı da getirib təhvil vermişam. Ondan sonra əsəri çağırmaq edirəm. Amma demədi, dedi, keçirdə bilməz. Uşağı heç vaxtı, mamam da oradaydı. Mamam da dəfən-dəfən soruşdu, bax. Onlar belə şey dedi, olmaz, olmaz, heç vaxtı mümkün deyil ki, ata uşağı keçirsin. Fuad Bey, indi siz əsərin dostusunuz, o uşağı alın, ailəsini qaytarın. Mən kimi ki, kimsə uşağını alın, kimsə qaytarım. Dostusuz da əsərin. Bəli. İndi siz... Mən uşağı alı vermişəm atasına. Sizə inanıblar da. Evimizdə o gəldi həyatı. Mən uşağı götürmüşəm, uşağı dediyim vaxta gətirib təhvil vermişəm onlara. Mən əslində əsər qoymurdum evə, Allah andə olsun. Xatirə olub, əsər olub, xatirə olub, əsər olub. Dayısı olub, dayısı... Aha, bəli, bəli. Alo. Alo. Filan kəsə görə qızı evim, Fuada görə evə çaldı. Siz də laf daha belə ki, laf kefsüzə, filan kəsə görə qızı verdim, filan kəsə görə nəvəmi verdim. Aldanmaq deyəndə, bu xanımın başına bir dəfə o iş gəlib, niyə hər özünü polis kimi təqdim eləyinə inanmalıydı? Qanunla belədir də. Hər birimizə o sualı versən, həmən söz. Mən də onu deyəcəkdim ki, anadan icazəsiz çıxarda bilməz. Onu mən də deyəcəkdim. Virus bu bir yalandı. Əgər özünü polis kimi təqdim etsəydi, heç o zəngə də bağlanmazdı. Deməli, elə bir şey olmayıb. Sadəcə dostudur, kömək eləyib.